Tibbi araştırmalar göstərir ki, iki doza vaksin qəbul edən şəxslərin qanında koronavirusa qarşı yaranan antitellər 6-8 aydan sonra azalmağa başlayır. Bu da yoluxma riskini artırır. Məhz bu məqsədlə risk qrupunda olan müxtəlif xəstəlikdən əziyyət çəkən şəxslərə 3-cü gücləndirilmiş doza vaksinin vurulması tövsiyə olunur. Daha çox tövsiyə etdiyimiz qruplar 50 yaş üzəri şəxslərdir, xronik xəstəlikləri olanlardır. Kronik xəstəliklər, şəkərli diabetdir, təzyiq, ürək damar sistemi xəstəlikləri, digər yəni xəstəlikləri, immunsupresiv xəstələr, orqan transplantasiyası olmuş şəxslər. Bunlara 3-cü doza tövsiyə olunur. 3-cü doza virusla savaşan anticisimləri 3 dəfə artıq gücləndirir. Belə olan təqdirdə bəs xəstəliyi yoluxub sağlan şəxslərə 3-cü doza vaksin nə qədər vacibdir? Virusu keçirmiş şəxslər 5 aydan sonra bir doza vaksin oluna bilərlər. Bu, onların həm immunitetini gücləndirəcək, həm onların immun sertifikatının müddəti uzanacaq. Vətəndaşların istəyinə əsasən onların ikinci dozanı da vurma haqları var. İkinci dozanı da vuraraq onlar artıq vaksin sertifikatlarını əldə edirlər. Üçüncü doza onlara tövsiyə olunur. Əhali arasında da vaksinasiya olunanların sayı artmaqdadır. Əksəriyyəti çıxış yolunun ən effektiv variantının vaksin olduğunu qeyd edir. Bugün birinci doza peyvənd olundu, ailəlicə gəlmişik. Düşünürəm ki, xəstəliklərin qabağını almaq üçün peyvənd olunmaq vacibdir. Əgər həkim göstərişi olarsa, əlbəttə ki, üçüncü dozanı da qəbul etmək lazımdır. Birinci doza peyvənddə hər hansı problem olmadı. Ümid edirəm ki, bugün vurdurduğum ikinci dozada yaxşı olar. Ümumiyyətlə, peyvəndləməyə münasibəti müsbətdir. Düşünürəm ki, insanlar sağlamlıq, təhlükəsizlik üçün peyvəndləmədə aktiv iştirak etməlidir. Qorunmaq üçün peyvənd olunmaq lazımdır bu da. Üçüncü dozaya əgər yəni ki, lazım olarsa, yenə onu vurulmalıdır. Mən ürəyimdən açıq əməliyyat olmuşam, həm də şəkərim var. Hal-hazırda gəlmişəm peyvənd olmağa. Millətimiz bu prosesə aktiv qoşulub və bu davam eləyir. Gün ərzində müxtəlif günlər olur. 350, 300, 400, 330 müxtəlif cür olur. Bizim poliklinikada Sinovac vaksinindən başqa həm də Pfizer vaksini də vurulur. Üçüncü doza Pfizer-ə meyilli olanlar da çoxdur. İndi isə dünyaya nəzər salaq. Böyük Britaniyada bütün əsas əhali qruplarının, səhiyyə işçilərinin və 50 yaşdan yuxarı şəxslərin gücləndirilmiş vaksin vurdurması tövsiyə edilir. İsraildə sentyabrın 15-də artıq 3 milyondan çox insana 3-cü doza vaksin vurulub. Türkiyənin Səhiyyə Nazirliyi Sinovac ilə tam vaksinasiya olunmuş şəxslərə 3-cü doza kimi Pfizer vaksininin vurulmasına icazə verib. Röya Qarabağlı, Xalid Əliyev, Xəbərlər.